Qadınlara buradan səslənmək istəyirəm ki, sosial şəbəkə üzərində kimsə sizə iki cümlə yazdı ki, salam, necə gözəlsən, səndən xoşum gəlir. Pay at ondan arxivlərində nə qədər şəkil var, göndərirlər kişi ciklərə. Nə olur? Belə dələduzluq baş alıb gedirdi. İllərlə qazandığımız qızılı aparın verin kiməsə. Niyə, niyə? Onda iki dənə şəkliniz var. Özünüzü saxlaya bilmirsiniz. Bu dəqiqə camaatın belə boğazına qədər bağlı geyimində şəklini götürüb Photoshopla elə lüt eləyirlər ki adamı. Baxırsan deyirsən, ayla görürsən bu şəkli mən hardan çəkdirmişəm. Bilirsən, sənin şəklin deyil. Amma o qədər üzərində zərgər dəqiqliyi ilə işləyirlər ki, hansısa qızı şantaj eləyir, pulunu qazanır. 26 yaşlı Kərimov 39 yaşlı qadının sosial şəbəkələrdə barəsində rüsvay edici məlumatlar yayacağı ilə hədə qorxu gəlib müəyyən miqdarda pul və qızıl zinət əşyaları ələ keçirib, ancaq qadının ondan tələb etdikcə pul verdiyini görən şəxs məbləğləri artırmağa başlayıb və dayanmayıb deyə məlumatda qeyd olunur. Həmin şəxs polis tərəfindən saxlanılıb. Baxın müəllimə, bu gördüyünüz meşə balı dediniz göndərin. Bu sırf meşə balıdır. Bilənlər bilir, bunun dadına da baxanlar biləcəklər inşallah bu necə baldır. Bu balın tərkibinə, yəni mən 100-ə 100 verdiyim bütün ballara cavab deyəm. Amma bu bal tam başqa bir aləmdir. İnşallah alıb istifadə edənlər də görəcəklər. Kim də istəsə 051 546 39 39 nömrəsi ilə əlaqə saxlasın. Azərbaycanımızın bütün şəhər və rayonlarına çatdırmamız tam pulsuzdur.